Azərbaycaniyəcə necə deyir, nəticə? Aha. Protokolu Aha, aha. Sizi də icazə vermirlər çıxasınız. Bloger Mehman Hüseynovun nümayəndələrinə və müşahidəçilərinə yekun protokollar verilmir. Mehman Hüseynovun sözlərinə görə o əksər məntəqələrdə qalib gəlib. Buna görə də məntəqə sədrləri onun nümayəndələrinə protokolları verməkdən imtina edirlər. Bundan əlavə bir sıra məntəqələrdə Mehman Hüseynovu təmsil edən müşahidəçiləri məntəqədən çölə buraxmırlar. Ha, gedir. Hal-hazırda hörmətli izləyicilər, hörmətli dostlar, gecə 1-dir, biz hələ də məntəqə-məntəqə gəzirik, yekun protokolları bizə vermirlər. Bizim müşahidəçimiz hal-hazırda nə baş verdi sizdə, sizin məntəqənizdə? Mən səhər saatlarından deməli müşahidəyə başladım və orada gördüm ki, hər demək olar ki, yəni yekunda bu günlərim axşam demək protokol tərtib olmazdı əvvəl, hər bu blankda sizin adınız var idi. Aha. Ən azı bir dənə də olsa sizin adınız Mehman Hüseynov var idi. Aha. Ancaq ki, protokolda gördüyünüz kimi başqa bir şey yazılıb. Aha, görürsünüz, deməli gecə 1-də, gecə 1-də saxlaşdırma davam edir. Bizim bütün müşahidəçilərimizi girov kimi saxlayırlar, bilinmir nə baş verir. Gecə 1-də, biz düşmüşük, küsə səslərimiz uğrunda mübarizə aparırıq. Burada da vermirlər yekun protokolu. Protokol niyə vermirlər? Bir də. Deməli seçim vardı. Aha. 94 səsindən Mehman qalib gəlir. Necə deyir, nəticə? 94 səsindən Mehman Hüseynov qalib gəlir. Aha. Protokolu verməlidirlər. Sizə yuxarıdan kimsəniz deyirdi, protokol vermirlər. Dəstələri dəyişmək istəyirlər. Deyirlər ki, tarixə sonra protokol. Aha, aha. Sizi də icazə vermirlər çıxasınız. Hörmətli izləyicilər, hər yerdə biz öz müşahidəçilərimizdən, dostlarımızdan, yəni biz qalib gəlmişik bütün məntəqələrdə. Lakin yenə də bizim müşahidəçilərimizi qrov kimi saxlayırlar, qapını da açmırlar. Nə baş verir orada, biz bilinmir. Məntəqə sərində girdikləri, aha. Məntəqə sərində girdikləri, qapını bağlayıb oradan çıxmırlar.